أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Göy yarılacağı, Rəbbini dinləyib boyun əyməyə hazır olacağı zaman, yer dümdüz ediləcəyi, içindəkiləri kənara atıb boşalacağı və Rəbbini dinləyib boyun əyməyə hazır olacağı zaman, ey insan, sən həqiqətən də səy göstərib Rəbbinə tərəf can atırsan. Sən onunla qarşılaşacaqsan. Kimin kitabı sağ əlinə veriləcəksə, o yüngül sorğu suala tutulacaq və sevinəcək öz ailəsinə qayıdacaqdır. Kimin kitabı arxa tərəfindən veriləcəksə, o özünə ölüm diləyəcək və alovlu oda atılacaqdır. Sözsüz ki, o dünyada ikən öz ailəsində sevinc içində idi. Elə güman edirdi ki, Rəbbinin huzuruna qayıtmayacaqdır. Xeyr, sözsüz ki, Rəbbi onu görürdü. And içirəm şəfəqə, geciyə və onun ağuşuna aldıqlarına, bədirlənmiş 14 gecəlik aya, siz mütləq haldan hala keçib dəyişəcəksiniz. Onlara nə olub ki, iman gətirmirlər və onlara Qur'an oxunduqda səcdə etmirlər. Əksinə, küfr edənlər haqqı yalan sayırlar. Allah onların nəyi gizlətdiklərini çox yaxşı bilir. Eysə, onları ağrılı-acılı bir əzabla müjdələ. İman gətirib yaxşı işlər görənlər istisna olmaqla. Onlar üçün tükənməz mükafatlar hazırlanmışdır.